Bismillahirrahmanirrahim. Müqəddəs Kərbəla məktəbindən öyrənə biləcəyimiz dərslərdən biri də itaət məsələsidir. Qur'an-ı Kerim buyurur, Əhzab Suresi 36. ayə, Bismillahirrahmanirrahim. وَمَا كَانَ لِمُؤْمِنِينَ وَلَا مُؤْمِنَةٍ اِذَا قَضَى اللَّهُ وَرَسُولُهُ أَمْرًا اَنْ يَكُونَ لَهُمُ الْخِيَرَةُ مِنْ أَمْرِهِمْ Heç bir mümin kişi və qadına yaraşmaz, rəva deyil, şərən də caiz deyildir ki, Allah Teala və onun Rəsulu bir şeyə fərman və əmr etdiyi zaman onlar öz işlərində ixtiyar sahibi olsunlar. Biz bunu Kərbəla məktəbində də müşahidə edirik. Kərbəla hadisəsinin o ağır səhnələrində heç bir imamın yaxınlarından, ailəsindən olmadı ki, İmam Hüseyn əleyhissalamın sözünün müqabilində hansı əksül əməl edə. Xüsusən də Həzrəti Zeynəb salamullahi aleyha. Məlun Şimir elə ki, İmam Hüseyn əleyhissalamın başını arxadan kəsmək istəyirdi. O ağır səhnələrdə Həzrəti Zeynəb əleyhissalam da imamın bacısıdır, imama nə qədər eşqi var ki, bunu biz dərk edə bilmərik. İmam bir dənə əmr elədi ki, bacı xeyməyə qayıt. İmam Hüseyn əleyhissalamın bir fərmayişi ilə, göstərişi ilə Həzrət Zeynəb salamullahi aleyha heç bir tərəddüd etmədən xeyməyə qayıdır. Bu böyük məktəbdən alacağımız ibrət ki, Qur'an-ı Kerim buyurur, Allah və Rəsulu eləcə də Əyyəmə əleyhimiz salam ki, Qur'an-ı Kerimin digər bir ayəsində var. Ya yuhalləzinə əmənu, ati'ullah və ati'ur-rasul və ulil əmri minkum. Ey iman gətirənlər, Allaha, Rasuluna və ulil əmrə, yəni Əyyəmə əleyhimiz salama, imamlara mütləq halda tabi olun. Bunun əməli formada, bu ayəyə əməli formada itaat edən bizə o ayəni necə əməl etmək lazımdır, onu göstərən Həzrət Zeynəb və digərləri olmuşdur. Allah-u Teala bizi Əhl-i Beyt əleyhissalamdan ayrı salmasın.